Ayan, salam, necəsən? Yaxşıyam, sən necəsən? Yaxşıyıq. İzləyicilərimizə nə deyə bilərsən? Bizə kanalımıza abunə olsunlar, like atsınlar, bizi izləmədə qalsınlar. Onları sevirəm. Şamata gedirsən? Bəli. Artıq neçə vaxt Şamata gedirsən? Bir ay olar, 2 ay olaraq gedirəm. Yox. Hə, Hardasa 5-6 ay olar gedirsən. Müəllimin kimdir? Rəşad müəllim. Rəşad müəllim. Rəşad müəllimə salam deyirsən? Buradan Rəşad müəllimə salamlar. Nə öyrənmisən? İndi baxacağıq görək. Ayan şahmatda xeyli irəliləşləri var. Yəni əvvəlkinə baxanda yaxşı oynayır. Ayan başlayaq görək atanla bir şahmat oynayaq. Oynayır. Oynayaq görək. Nə oynayırsan? Oynadım mən. Sən də oyna görüm. Addım oynadım. Afərin. Piyada həm iki addım gedə bilirsən, həm bir addım gedə bilirsən. Piyadanı neçə addım gedə bilirsən? Həm birə iki addım gedə bilirsən, həm bir addım gedə bilirsən. Müəllim öyrədib. Okey. Sonra mən oynayıram. Hı. Hı. Oynadım. Mən də bu səfər onu oynamaq istəyirəm. Bunu oynamaq. Şahmat oynayanda həmişə fikrin Diqqətli olmalı. diqqətli olmaq lazımdır. Fikrin orada burada olmasın. Bax gör rəqib nə oynayır, yaxşımı? Bunu yadından çıxarma. Mən də bunu oynadım. Mənim aklımda bir fikir var. Vur onu istəyirsəm, mənim aklımda bir fikir var. Sakit ol, görək nə öyrənsən. Afərin, bax. Əvvəlkindən qat-qat yaxşı oynayırsan. Əvvəl fikir vermirdin, indi atanı çətin vəziyyətdə qoyursan. Mən uşaq vaxtı getmişəm şahmata. Balacaydım onda. 7-ci sinifdə oxuyurdum. Hı. Onda mənim şahmat müəllimim Nizami müəllim idi. Məktəbdə yoxsa? Hə, ailədə? məktəbdə. Məktəbdə. Onu niyə oynadın ora? Mən Bax, mən indi sənə, oynadım. mən indi sənə buradan şah verirəm. Gördünmü? Onu ora oynamaq lazım deyildi. İndi sənə topu vuracam sonra. Onda nəsə eləmək lazımdır bura. Hı. İndi mən sənə bax topu vururam. Gördünmü? Hı hı. Sənə mən də şah verəcəm. Bir təhər. Sən indi bax mənim atım ordadır. Hı. Sən də fikirləşməlisən ki, mənim atımı götürəsən. Yaxşı. Ki atı düzdür qaçırda bilmirəm amma yəni atı götürmək lazımdır vaxtında. Qaçıra bilərsən burada. Hı? Deyə belə şey Qaçıra bilmirəm bax vurursan. vururam. Hı, qaçırsan vuracaqsan. Hə, oynayaq görək, davam eləyək. Oynadım bir dənə də belə. Ay yox. Fikirləş sonra tələsmə. Fikirləş sonra oyna. Şah verməyi bilirdim onu. Yox. Onu qoy yerinə bax. Vəziri vuracam yoxsa bax görmürsən bax. Bu atı bura çıxartdım ki, bəs fikrin şahmat olsun da, bəs mən sənə onu deyirəm. Ora qoya bilməzsən, film var burada. Başka yer qoyuram, bura Hara qoydun? Ora qoydun. Hı. Yaxşı. Mən də bunu oynayıram. Onu ora oynaya bilmərəm hələ ki. Onun üçün gözləmək lazımdır ki, oynayaq. Deməli belə. Yaxşı sualdır. Yaxşı sualdır. Mən də bunu belə oynadım. Okey. Mən də bunu belə oynayaram. Mən də. Bura oynayıram. Aynen bax, bir yaxşı kimi sənə yenə də şah verirəm. Görsənmi? Ta. Yenə topu vururam buradan. Mən bura gəlir. Qayıtdın arxaya. Hı hı. Niyə arxaya qayıtdın bəs? İndi mən yenə sənə şah verirəm. Nə fark olur axı bu? Dəqiqədən bir şah olur mənə. Az gəlin mən də yaxşı tutmayım. Oyna görək. Nə oynayacaqsan oyna görək. Buna şah verməyin zamanı. Sən də bir şey fikirləş də bəs. Ki necə eləyim? Hardan şah Sənə vermək şah olar? vermək istəyirəm, baxıram. Bəs fikirləş də. Hə. Vəzirlə nə verə bilərəm bu vəzirlə? Oyna görək. Oyna indi qardaşın gələcək. Qoymayacaq bizi oynamağa. Aləm qarışacaq bir-birinə. Nə oynadın? Ora oynadın. Mən də. Sən oynayacağam. Bax, bunu oynayacağam bura. Mən də oynayacağam bura yenə. Ora oynadın. Bəs atla niyə atı bax vururam indi atı bu sənin. Bəs görmədin ki onu. Sən Mən də buradaydın bunu da. oynayacağam. Mən nə bilim. Sonra Nəsə vurmaq istəyirəm. Yəni mən sən atı götürmürəm axı. İndi oynaya bilərsən. Bax belə idi. Hə. Mən də sənin fili vurdum. Sonra Nə oluyor mənə? mən də bunu vurdum. Mən də bunu vurdum. Mən də bunu vurdum. Yavaş ged baxdıda da bilmirəm haçan gedəcəklər, ged gələcəklər yoxsa tez. Bax indi. Sənə bir dənə şah verirəm buradan. Onu oynadım. Mən də təzədən. Bax. Buradan sənə şah verirəm. Bu getmədi şaha. Getmədi. Bura gəlib Dayan görək. mənə vurmaq istəyir. Mən belə oynayaram. Okey, Belə nə okey. olacaq? Okey. Vurdum. Aha. Mən də bunu vurdum. Yunus gəldin. Gəl görüm bura. Bacınla şahmat oynayıram. Ayan bax şahmat öyrənibdir. Sən də öyrənəcəksən. Dur buradan da yığacaqsan. Gəl. Biraz böyük, sənə də qoyacağam şahmata oğul. Gəl otur yanımda. Yox, kucağında oturmasın da, qoy yerdə otur, orada dursun. İndi Ayan, oyna görək, Ayan. Bax görə. Oyna görək. Keçdiniz bu günləri. Ayan fikir ver gör də oynayırsan. Fikrin burada olsun. Özüm Yaxşı mı? oynadım ora. Buna vurma. Onu çıxarda tərpədə bilməzsən, çünki buradan sənə şah verəcəm. Oyna. Deməli başqa şey fikirləşmək lazımdır ki. Mən də bunu vuracağam. Var yaxşı. Nə var, nə var? Haradaydı o? Burada. Nə ilə vurdun? Bu ilə vurdun. Bu da Yaxşı. gedib. Sən də Mən də sənə buradan şah verəcəm təzədən. Sonra çıldıracağım ya. ora oynadın. Nə qədər şah verəsən mənə? Mən də təzədən sənə buradan şah verəcəm. Ora oynamazsan at şahdır. Kork deyirəm mən. Ora oynadın. Sonra mən bir dənə də bunu fili vuracağam. Sonra oyna görək. Oğlum mənə qalım. Heç bir daşı vura bilmirəm. Yaxşı. Mən də Ayan. Bax, bir dənə belə oyun oynayacağam. Oyna görək. Nə oynadım? Bunu verdim qabağa, piyadanı. Piyada. Mən də sənə burada bir dənə şah verəcəm təzədən. Oyna görüm. Orada tükənməlisən də. Burada top var. Düzdürmü? Bura gidənməlisən şahdır. Bura gidənməlisən şahdır. Bir dənə bura oynaya bilərsən. Bildin balam? Afərin. Bax indi. Mən sənə tezdən buradan şah verirəm. Nə qədər şahlar. Oyna, oyna görək, oyna görək. Onu vuranmərsən.